Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz şairlər və abituriyentlər. Mən Balayev Səlim Kərimoğlu sizləri Bakı şəhəri Ziya Bünyadov prospekti, Aynəvi Sultanbeykan yaxınlığı yerləşən mənə məxsus olan Fizika Riyaziyyat Hazırlıq Mərkəzindən, Fizika Riyaziyyat Üstəsindən salamlayıram və bugünkü maarifləndirici dərsimizi fizikaya aid olan, fizika molekulyar fizika bölməsinə aid olan bir maraqlı məsələyə həsr etmişəm. Bu məsələdə sizin təklifləriniz, arzu və istəkləriniz müraciətin əsasında planlaşdırmışam və indi onu sizin müzakirənizə təqdim edəcəm. Məsələ şərti bununla ibarətdir. Temperaturu 29 dərəcə Selsi, şərh nöqtəsi 14 dərəcə Selsi olan havanın nisbi rütubətini tapın. Doyan su buxarının təzyiqi 14 dərəcə Selsidə 1,6 kilopascal, 29 dərəcə Selsidə isə 4 kilopascal. Burada doyan buxar deyəndə əvvəllər nəzərdə tutulmuş və daha həqiqətə uyğun gələn bir məfhum vardır. Doymuş buxar və yəni doymuş buxar nəzərdə tutulur. Doymayan buxar da deyəndə doymamış buxar nəzərdə tutulur. İndiki nəzərləşmə əsasən biz doyan və doymayan buxar terminlərindən, məfhumlarından istifadə etmək məcburiyyətindəyik. Hərçənd ki, mən bu terminlərin əleyhinəyəm. Doyan buxarın yerinə doymuş buxar olmağı daha məqsəd uyğundur və doymayan buxarın yerinə də doymamış buxar olmağı daha məqsəd uyğundur. Madem ki, bir sıra mütəxəssislər belə qərara gəliblər, təbii ki, mən bu qərarın qətiyyən razı deyiləm. Bir mütəxəssis olaraq, məsələn, bir neçə qaldırmışam, yüksək səviyyədə lazımi təşkilatların qarşısında. Amma təbii ki, təəssüflər olsun ki, buna əhəmiyyət verən yoxdur. Neyse, bu öz yerində. Bu test tapşırığı sınav təfsir təklərinin əsasında qurulmuşdur və bunu da yəni siz bilməmiş deyilsiniz. YouTube kanalında bir çox mütəxəssislər, pedagoglar bunu işləyirlər, amma onun ətraflı izahını orada vermədiyini görə bir çox suallar çıxır ortaya, şahidlər bunu həll eləyəndə və o sualları cavablandıra bilmirlər. Yəni, ona görə bu məsələni mən ətraflı həm nəzəri olaraq, həm də necə faktçı olaraq onun həllini sizə göstərəcəyəm. Əsaslı şəkildə göstərəcəyəm sizə. Və qeyd etdiyimiz kimi bizə temperatur 29 dərəcə Selsi olan hava verilmişdir və həmin 29 dərəcə Selsidə havanın doyan su buxarının, yəni doymuş su buxarının təzyiqi verilmişdir, 4 kilopaskaldır və həmin havadakı su buxarının şərh nöqtəsi isə 14 dərəcə Selsiyə uyğun gəlir. Və həmin 14 Selsidə də həmin doyan buxarın, yəni şərh nöqtəsi uyğun gələn doymuş buxarın təzyiqi verilir, o da 1,6 kilopaskaldır. Uşaqlar adətə bunu həll edəndə forma olaraq 1,6-nı 4-ə bölürlər, yəni bizim bu düsturumuzun əsasında havada olan su buxarının nisbi rütubət tapmaq üçün biz nə edirik? Havada olan su buxarının parsial təzyiqini həmin temperatur olan doymuş su buxarının təzyiqini bölüb və onun faizlər ifadəsi tapırıq. Və burada da 2 dənə təzyiq verildiyindən 1,6 4-ə vurur, 100-ə vurmadan onların cavabı farklı olar. Necə alırlar, amma əsaslandırmırlar ki, niyə orada parsial təzyiq olaraq, yəni P-T'nin yerinə olaraq ona 1,6 götürdüyünü izah edilmiyor. Halbuki bu 1,6 nədir? Şərh nöqtəsindəki olan təzyiqdir. Bunu əsaslandırmaq lazımdır. Bunlar əsaslandırmadan bunu forma olaraq götürürlər və bir çox YouTube kanalında olan mütəxəssislər də bunu izahını tam aydın müfəssəl vermədiyini görə uşaqlar bunu almaqda çətinlik çəkir. Mən həmin məsələnin maarifçilik baxımından aydınlaşmasına yönəlmiş izahını verəcəyəm. Deməli, doymuş su buxarının, havada olan doymuş su buxarının nisbi rütubətini tapanda müəyyən bir temperatur olan havada olan su buxarının nisbi rütubətini tapanda tərifə görə nə etməliyik? Həmin temperaturda olan doymuş su buxarının, həmin temperaturda olan su buxarının parsial təzyiqinin həmin temperaturda olan doymuş buxarın təzyiqinə bölüb faizli ifadəsi tapmaq lazımdır. Bizə 29 dərəcə Selsidə havanın temperaturu verilir, amma həmin temperaturda havanın parsial təzyiqi verilmir. Həmin temperaturda havanın doymuş, yəni doyan buxarının təzyiqi verilir. Deməli, biz eyni məsələ etmək üçün
həmin 29 dərəcə Celsius olan havanın parsial təzyiqini tapmalıyıq. Bunu bir çox hallarda faktiki təzyiq deyirlər. Yəni havanın doymuş su, havada olan su buxarının parsial təzyiqini, yəni faktiki təzyiqini tapmalıyıq. Bu bizə verilib, biz onu tapmalıyıq. Ondan ötürü biz nə etməliyik əslində? Biz ondan ötürü doymuş su buxarının, yəni havada olan doymuş su buxarının temperaturuna asıllıq qrafikinə nəzərə salmalıyıq. Biz bilirik ki, doymuş su buxarının temperaturda asıllığı qeyri-xətlidir. Və daha doğru desək, bu asıllıq biraz mürəkkəb şəkildədir və eksponensial xarakter daşır. Yəni eksponensial olaraq havada olan su buxarının təzyiqi, havada olan doymuş su buxarının təzyiqi qeyri-xəttli olaraq eksponensial artır və daha sürətlə artır. Yəni xəttli deyil, qeyri-xəttli eksponensial olaraq daha sürətlə artır. Ona görə də doymuş su buxarının təzyiqinin temperaturdan asılını nəzərə salsa, yəni absolutunu biz Celsius dərəcə şkalasında temperaturu göstərsək, şarqılı ordinal oxunda da kilopascal vahidlərində doymuş su buxarının təzyiqini göstərsə, ümumiyyətlə bir təzyiq ifadə eləsə, ordinal oxunda və absolut oxunda da temperaturu ifadə eləsə, göstərsə qiymətlərini, təbii ki, biz doymuş buxarın təzyiqinin belə bir əyri olduğunu bilirik. Yəni, qeyri-xəttli olaraq təzyiq, doymuş buxarın təzyiqi temperaturda qeyri-xəttli eksponensial olaraq daha sürətlə artır. Temperatur artışı daha da eksponensial olaraq artır. İndi temperatur 29 dərəcə Celsius'ini biz absolutunu qeyd eləsək, təbii ki, buna uyğun gələn doymuş buxarın təzyiqi B nöqtəsi olacaq. Həmin B nöqtəsində doymuş buxarın təzyiqi nədir? P0T'dir. Yəni 29 dərəcə Celsius'də doymuş buxarla kəşfməyə baxanda görəcək bunlar B nöqtəsini kəşfir və həmin kəşfməyə uyğun gələn təzyiq, faktiki həmin doymuş buxarın təzyiqi, faktiki təzyiq yox, parsial təzyiq yox, doymuş buxarın 29 dərəcə Celsius'dakı təzyiqi bu nöqtədir, P0T, o da bizə verilir. P0T nə verilir bizə? 4 kilopaskaldır. Yəni 29 dərəcə Celsius'da havada olan su buxarının doymuş halda təzyiqi, yəni doymuş buxarın təzyiqi nədir? 4 kilopaskaldır. Bu bizə məlumdur. Aydın məsələdir ki, 29 dərəcə Celsius'da temperaturda olan su buxarının faktiki təzyiqi, parsial təzyiqi onun həmin temperatur olan doymuş buxarından nə olmalıdır? Kiçik olmalıdır. Bəzən ki, o A nöqtəsində yerləşir. Yəni A nöqtəsində havada olan su buxarının, 29 dərəcə Celsius temperaturunda havada olan su buxarının nədir? Təzyiqini göstəririk. Onu biz qeyd edilmiş burada P-T'dir. O bu nöqtə. Biz görürük ki, həmin nöqtə, yəni A nöqtəsində biz perpendicular çəkəndə oradan da üzərində, o yerləşir və bu nöqtə. Həmin nöqtə biz görürük ki, bu əyri eyni zamanda harada kəşfir? S nöqtəsini kəşfir. Həmin S nöqtəsi isə məhz havanın temperaturunu aşağı saldıqda şex nöqtəsinin əməli gəldiyi temperaturdur və ona uyğun gələn nədir? Təzyiqdir. Biz görürük ki, A nöqtəsindəki parsial təzyiq, yəni su buxarının, 29 dərəcə havada olan su buxarının parsial təzyiqi havanın temperaturunu aşağı saldı, havanın soğutduğunda aydın məsələ ki, müəyyən nöqtədə temperatur şex əmələ gəlir. Yəni kondensasiya baş verir, su buxarının kondensasiya, su buxarı artıq doymuş hala keçir və kondensasiya baş verir. 14 Celsius temperaturudur. Və bu şex nöqtəsindəki təzyiqlə biz görürük ki, qrafikdən, yəni bu doymuş buxarının temperatur asılı qrafikini nəzərə salsa, təzyiqini temperaturunu nəzərə salsa, görürük ki, A nöqtəsindəki parsial təzyiq S nöqtəsindəki nədir? Şex nöqtəsinə uyğun gələn doymuş buxarın təzyiqinə bərabərdir. Ümumiyyətlə, istənilən bir havanın temperaturu üçün biz absolut perpendicular çəksək, ona uyğun gələn şex nöqtəsini və ona uyğun gələn təzyiq tapa biləcək və həmin havada olan faktiki, parsial təzyiq ona uyğun gələn şex nöqtəsinin həmişə nə olacaq? Təzyiqinə bərabər olacaqdır. Yəni, həmişə yadda saxlayın, havada olan su buxarının parsial təzyiqi, yəni faktiki təzyiqi həmin təzyiqə uyğun gələn
temperatur aşağı salınanda uyğun gələn şək nöqtəsindəki təzyiqə nədir? Bərabərdir. Buradan görülür. Çünki hər bir A nöqtəsindəki belə bir absorpsiyon çəksə, bu A nöqtəsindəki faktiki təzyiq, parsial təzyiq, təbii subxar parsial təzyiq nə qədər? Doymuş buxarın əyrisi ilə keçəndə müəyyən nöqtə keçir və həmin nöqtə nədir? Şək nöqtəsidir. Və həmin nöqtədə də uyğun təzyiq bərabər olacaq doymuş buxarın təzyiqinə şək nöqtəsində və o da avtomatik nə olacaq bizə? Havada olan su buxarının faktiki parsial təzyiqini verəcək. Bir sözlə yadda salın, istənilən temperaturda havanın parsial təzyiqi sabit qalmalı, temperatur aşağı saldıqda kondensasiyanın baş verdiyi, yəni şəyin əməli gəldiyi nöqtədəki təzyiqə bərabər. Bu da qrafikdən görülür. Yəni, doymuş buxarın təzyiqinin temperatur asılı qrafikinə nəzər salsaq, görürük ki, istənilən temperaturda havada olan su buxarının faktiki parsial təzyiqi temperatur aşağı salınanda soyududa əməli gələn şək nöqtəsindəki təzyiqə bərabərdir. Biz bu faktdan istifadə edirik. Ona görə PT-nin yerinə, yəni T temperaturunda havada olan su buxarının parsial təzyiqin yerinə PT P0 T şeyi bərabər olduğunu yazırıq. 1,6. Yəni PT bərabərdir P0 T şeyi. Yəni nədir? T temperaturunda havada olan su buxarının faktiki təzyiqi, parsial təzyiqi ona uyğun gələn doymuş buxarın ona uyğun gələn şək nöqtəsindəki təzyiqinə bərabərdir. Və bu faktdan istifadə etmək biz rahatlıqla, bəli, PT bölünsü P0T'dən istifadə etməli və P-nin T nöqtəsi qiymətini də şək nöqtəsindəki doymuş buxarın təzyiqinə bərabər faktından istifadə etməklə biz burada havada olan su buxarının nisbi rütbətini faizdən ifadəsini təyin edə bilərik. Təbii ki, buradan 1,4'e üzüm vurandan sonra burada cavab 40% alınacaq. Və bu qədər. Yəni bu məsələnin incəliyi ondan ibarət ki, istənilən havada bizə istənilən temperaturda havanın faktiki təzyiqini biz müəyyən edə bilərik. Yəni problem yoxdur burada. Çünki bizə həmişə temperaturdan asılı olaraq havada olan doymuş buxarının temperatur asılı olaraq təzyiqlərin qiyməti məlumdur və hər bir faktiki təzyiq ona uyğun gələn müəyyən bir şək nöqtəsini, yəni doymuş buxarın təzyiqinə uyğundur. Ona görə də istənilən şəraitdə, istənilən havanın temperaturu bizə məlumsa, həmin temperatura uyğun da biz doymuş buxarın təzyiqini, yəni şək təzyiqini bərabər ötürməklə və bu nisbətdə istifadə etməklə həmişə nə etmək olar? Analitik olaraq, riyazi olaraq havada olan su buxarının nisbi rütubətini nə edə bilərik, təyin edə bilərik. Bu qədər. Yəni bunu izahı olmaya ibarət ki, istənilən temperaturda havanın faktiki parsial təzyiqi, təzyiqə sabit qalman havanı soyuturda ona uyğun gələn şək nöqtəsindəki doymuş buxarın təzyiqinə bərabərdir. Bu faktdan istifadə etməklə həmişə havada olan su buxarının nisbi rütubətini təmin olar bu düsturun əsasında. Yəni PT bərabərdir P0 şək nöqtəsi və ümumi düsturda da PT-nin yerinə nəzərə almaqla və buradakı verilənləri nəzərə almaqla həmişə bu məsələnin bu formada həll etmək mümkündür. Bu da onun incəliyi, xırdalamayı məsələnin həllində bundan ibarətdir. Bu qədər. Xoşunuza gəldirsə bəyənə bilərsiniz, fikirlərinizi, təkliflərinizi bildirə bilərsiniz, paylaşa bilərsiniz. Və gələcəkdə də bu səfkidə bu və ya digər həm fizikada, həm riyaziyyatdan biz maarifləndirici videolarımızı davam etdiririk. Fizika riyaziyyata aid hansısa maraqlı məsələlər olanda həm Dövlət İmtahan Mərkəzinin test toplularına bağlı, yaxud orta məktəb, yaxud olimpiyada məsələlərine bağlı istənilən məsələlər olsa bizim bu telefonla bizim Fizika Hazırlıq Mərkəzinə müraciət edə bilərsiniz və maarifləndirici həmin sizin verdiyi suallar əsasında biz videolarımızı təşkil edə bilərik. Bu qədər sağlıq, uğurlar arzulamısınız. Sağ olun.